Salam. E, Belə bir sualacammışdı. 9-cu siniflərə mələm hansı mövzular düşəcəyincəsinlən? Baxın, zaten qeyd edilibdi burada. Buraxılış imtahanı 2023, yəni diminin sınaqlarından bir idi. Jurnalda idi, doğrusu bu. Hansı tipdə düşəcəyi barədə də, yəni bu suallar deyil təbii ki. E, demək, başlayaq. Nədir? Tense forms. Zamanlardan bir sual düşəcək. 100%-dən %10, 9-a Dur, 8-də varımızdır. Quantifiyers bölməsidir. Variantlara baxsaq, demək Quantifiyers 1 sual düşəcək. E, 9-cu sualımız bağlayıcı bölməsidir. Bağlayıcıdan bir sual. 10-cu da e, zətn variantlardan gördüyünüz kimi sözlənmə bölməsidir. Proposition bir sual. 11-də 11-də demək nədir? Mübtəda xəbər əvəzləşməsindən bir sual. Make up sentence, cümlə qurmaqdan bir sual. Passive voice məçuldan, məçul növdən bir sual. E, deməli, nida cümlələri bir sual. Daha sonra gəlir sifətlər, bundan bir sual. E, deməli, definition bölməsi, sinonim, antonim bölməsi bir sual. 17-ci sualda görək nədir? Sual cümlələri bir sual. 18-də modal fellər bir sual fəelin formaları, gerund, nə bilim participle, participle to bunlardan bir sual, e, ismin yellə çalı, yəni ümumiyyətlə ismin bölməsindən bir sual, əvəzlik bölməsi bir sual, article şəkədə şey, article bölməsi bir sual. Demədim bir bölmə qaldı ki. Demə səf eləmirəm isə komplekst sentence bölməsini demədim. Demək, doqquzlara düşmür. Komplekst sentence bölməsi düşmürmüş m mm, kompleks object mürəkkəb tamamlıq falan düşəcəm. Sənçeləbici şey buralarda dedim. Yox. Desəm mürəkkəb tamamlıq, e, mürəkkəb tamamlıq cərinlərində bir bölmədir deyə. Cərin tən düşüb, sən mürəkkəb tamamlıq sancılar. O, içində bir bölməyə həti eləyir. E, başqa. Demək ki, complex sentence bölməsi düşmülmüşdə, başqa qalan bölmələrin hamısı düşülmüş. Bağlayıcı da düşür, zamanlarda, modanlarda hər şey düşür dan complex the sentence xaric. Bu belə. Məhzlər bunlar idi. Əgər çox istənilsə bu o sınağında videosunu hazırlayaram.